Okey. İnşallah sesim gəlir. Bəli, müəllim, gəlir. Okey, əla, süper. Okey, indi danışmışdıq biz bu fakt ve daim işçilerden. Yəni, məlum məsələdir. Umumi bir toplu halda olan, yəni fikir versəz, total sales burada da, unit cost burada, unit price, yəni sayımız, satış sayımız ve totalı buradadır. Ve bir de hamısı arasındaki aidlər bağlanırsa, bu ulduz, artık ulduz sxemimizin hazırlanması demektir. Biz bu ulduz sxemini proyekte tətbiq etmək istəsək, ən sadə, ən rahat yöntemlerden biri. Məsələn, sizə populyasiyaya ait 3 dənə Excel cədvəl atmışdım. Həmin cədvələ əsaslanaraq bu pisə hazırlanıb. Populyasiyamızı, farklı populyasiyamızı uyğunlaşdırmaq üçün bizim kənardan kontrol ID'miz, kontrol regionumuz olur. Deyim, age grup ID'miz, age grup kateqoriyum və digər olur və bunları əlaqələndirə bildik. Yəni burada bir ayırma prosesini aparırıq ki, lazım olsa da ayıra bilirik. Gəlin bunu Excel üzerinde daha tətbiqi həll etməyə çalışaq və görə nəticəmiz necə bir şey olacaq. Dostlar, mən bir şey total bir cədvəli göstərmək istəyirəm, sizə neyi niyə bilərəm? Yəni, sizə dediyim üsullardan biri. Səs gəlmir yenə. Okey. Baxaq. Rekord gedir, rekord getməyinə. Mən istəyirəm ki, bu cədvəlin bir hissəsini özüm üçün ayrım, bir şey yaradım ondan. Normalde bu necə bilirəm sizcə? Kontrol kopyayla, kontrol alt ve ile o sayfa çizildik Excel'de. Okey. Bu bizi o kadar çevirmedi. Yeni bir cədvəl yaratmaq, təzədən o sil təmizə parçala falan biraz uzun proses Ama gedir bu də. kadar. Yəni bu bizə sərf eləmir. Yəni belə deyək də, real vaxta baxsa zaman olaraq bu bizə sərf eləmir. Doğrudur. Dostlar səssiz gəlmir, təəssüf ki. Səsim gəlir sizə? Dostlar Bəli, səssiz. müəllim. Ha. Okey. Bizim... Nasıl olmuşsa sesim baş düşmürüm sizi. Hal-hazırda problem var sesimde. Okey. Biz yeni bir cədvəl yaradılmasına bakmamız lazımdır ki, bu bizə lazımdır. Bu müxtəlif sunularda ola bilər. Burada unit pivot var. Bu bizim cəm pivotumuzun başqa sunulardan biridir. Biz ama burada onu hissəyə baxmayacağıq. Birbaşa cədvəlimizi yaradacağıq. Burada merginlerimiz var. Yeni bir cədvəli left join, right join, full join eləyə bilərik. Ama bizə iki cədvəl lazımdır birinci növbədə. Bunu yaratmaq üçün biz istifadə edəcəyimiz hissələrdən biri duplikat çıxardaq, bunu yarada bilərik. Birbaşa kontrol A dediyimiz o üsulu həyata keçirə bilərik. Bu üsulumuz da var, yəni duplikatımızı yaratmaq və ya delete eləyə bilərik. Məsələn, həmin yaratdığımız duplikatı. Aç bura. Okey, və ya referans ala bilərik. Həmin ikisi də müəyyən bir prosesdən keçir və referans alınmış istənilən yarada bilərik. Duplikatdan referansın fərqini bilirsiniz nədir? Kola ne olur? Sizden en büyük aşamadır. Biz her yok deyin ki bir esamsa benim de, şey gelir, de, yani ses gelir. Üzür sayın, internet biraz pis de. Okey. Bakın. Biz eğer duplikat alırıqsa datanın olduğu için bütün prosesler geçirilmiş formatı görürsünüz. Olduğu için düşür bu hissiye. Ama referansı alırıqsa bomboş olarak hal-hazırda elimizde datanın o hissiye çalışır. Yəni, duplikatla referansın fərqi bundan ibarətdir. Və siz də buradan məsələn seçib adların buradan da dəyişə bilərik, rename eləyə bilərik. Və ya buradan seçib buradan name-lərini dəyişə bilərik bunları. Bu bizim ilk versiyamızdır ki, yəni biz bir cədvəl təmiz seçib onu dəyişə bilərik. Buradan müəyyən bir hissəyə yarada bilərik. Bir də var. Description. Bu
Advanced Editor dediğimiz ise var. Bu müəyyən kodlar daxilində M dilində yazılmış bir şeydir. Tekstlerin nə formatta olduğunu bilir. Əgər yuxarı səviyyədə istifadə etmək istəyirsə, buradan istifadə edib müəyyən həllər yarada bilərik. Daha sonra bizim istifadə edəcəyimiz hissələrdən biri de yəni biz kəsmədən həyata keçirə bilərik və ya müxtəlif burada ilkin başta bir kolumna yaratmaq istəyiriksə, veya bir statistika həlləri qoymaq istəyiriksə, məsələn burada sum tapa bilərik. Birbaşa həmin hissənin sumunu tapmış oluruq. Veya digər hissələri həll edə bilərik. Biz gəlin duplikat çıxarıq, bir dənə referans alaq ve prosesi sürətləndirək. Okay. Bizə bir dənə ID, yəni bir dənə nümunalıq fakt dimension ID yaratmaq lazımdır. Gəlin biz ölkələrin bir dimension ID'sini yaradaq. Bunu necə edə biləcəyik? Ölkələrin dimension ID'sini yaratmaq üçün. Birinci növbədə bizə lazım olan ID sütunudur, ölkə sütunudur və biz əlavə olaraq da, yəni burada kateqoriyalara bölə bilərik. Onun üçün də gəlin ən sürətli yöntəmlərdən birini istifadə edək. Yəni, belə bir şey edirik. Bu ID və bu üçü qalır. Qalan hamısını sildik. Okey, devam sürətdən baxaq. Bizə lazım ki, dublikatlar qalmasın. Yəni bütün dublikatları silmək lazımdır. Onca hamısını seçirik. Seçib remove dublikat eləyib. Bütün dublikatları sildik. Yəni burada əsl məsələn bir budur. Time zonadan remove dublikat eləyirəm. Location'dan remove duplikat edeyim. Ve bizim için kalır ki, Fransa, Paris, United States, New York, Brazil, São Paulo. Ve yani biz böyle bir özümüz esaslandırdık ama başka türlü de gidebilirdik. Bir hisse yaradırak. Gördüğünüz gibi hamısının bir ID'si, hamısının bir hissesi ve hamısının bir talebi var. Biz bunu uygun olarak manuel değişiklikleri yapıyoruz. Onun için burada bakalım, burada search sitesinin yani təəssüf ki, bu Excel'in çatışmamazlığı Power BI'de Search'un yanında burada baxın bu işarədə olur ve vuranda onu daxilinə girib təmizləmə işlerini həyata keçirə bilirik. Burada təəssüf ki, o hissə yoxdur. Yani burada New Search eləyib yeni bir cədvəl də əlavə edə biliriz. İstəsək, yani lazım olsa əlavə edə bilirik. Buyurun. Okay. Devam edək. Adını dəyişib. Biz burada ad qoyabiliriz ki, məsələn, nə ad qoyaq? Location ID. Dostlar, mən təməl prinsipi qurdum. Amma sizcə bu prinsip doğrudur. Yəni, mən belə Ben de bir... yok. Okey. İndi niyə? Ya, Bax. değil. Deyin. Çünkü bu order ID'ler sildik. Eski olanlar kaldı. Yani sipariş ID'si de bu. Ya değil. Okey, düppelen düzdü. Tam doğru yanaşmadı. Yaxşı, biz necə edək ki, bunlara bir uyğunluq yarada bilək? Ben onu Excel'de elenmiştim elimizde tapışıqda ama bu da bilmiyorum. Yok, necə eləmişdi sən deyin, siz deyin. Yok, mən təmizləməni demirəm. Yani bir uyğunluq yaradaq. Müəllim qrupla order ID'lerin count'unu tapıp yaza bilərik. Məsələn, Avropada order ID'si bədər var. Elə bir şey eləmiyorlar. Necə? Dedim ki, qrupla vasitəsilə, count vasitəsilə order ID'leri qoyub tapmaq olar. Yəni Sayın. ID'lerin sayını. Bəli. Olur mu ona? Sadəcə bu neye ihtiyacı var ki? Burada bir tane axır çevirsəz. Tapar tapana bu ama yani o kadar da bize... Həm tübliğatları təmizləmiş olarıq, həm də hər ölkədən nə qədər sifariş olduğunu tapmış olarıq anında. Bir de deyin, başa düşmedim tam olarak. Bir de izah edin, zahmet olmasa. Yəni demək istədiyim odur ki, həm Ha. tübliğatları təmizləmiş olarıq, hər ölkədə nə qədər sifariş olur, həm də onu bilmiş olarıq. Hər ölkədə nə qədər sifariş verilib o mənada. Okey, bu doğrudur ama bize fax bir tane ID yaratmak lazım ki bu koda bu ID gedir.
Onu bilmiyorum, ben onu siz deyin. Yok yok. Bu mən deməkdən deyil. Siz bunu başa düşürsünüz. Sadəcə bu proses mən hansı düyməni vurub təmizləyə bilərəm mi? Proses istəyirəm sizdən ki. Yəni bir deməli bir uyğunluq yaratmalıyıq da bir yerdə. Uyğun, unikal bir yerimiz olmalı. Düzdür? Bəli. Unikal bir hissə qoymalıyıq da. Yəni müəllim, biz sıfırdan aidiyyə yaratmalıyıq. Onu demək istəyirsiniz. Sonra Aha. Bəli. Amma nəyəsə sən yaradaq bunu. Uşaqlar, hadi fikirləşək də nəyəsə yarada bilərik. Versiya deyin geçsin də yəni. Burada kim az kəsmir ki, deyin rahat olun. Nəyəsə, truf olsaya görə yarada bilərik sizə. Xeyr, təbii ki. Truf Ölkələrə olmaz. Görə yarada bilərik. Okey, baxın düz gəlsin. Ölkələrə görə. Bu üçün götürürəm rahat olsun deyə. Bir dənə bu aid hissəsini rədd edirəm buradan. Belə deyirəm. Yəni, mənə lazım deyil o hal-hazırda. Yəni, mən order aidini saxlamışam hələ ki. Company name lazımdır mənə. Company məncə lazımdır, bəli. Neyiz kampaniyayı? Mən ölkələrin aidisini yaratmaq istəyirəm. Yox, yəni kampaniyaya da aidi qoya bilərik. O mən də demək istədim. Yox, o ayrıdır ki, o ayrı bir şeydir. Gəl, daha da olsun deyə yaxşı kompaninin adisini yaradırıq. Və sırf kompaninin adisini yaradırıq. Okey? Okey, məlum. Rahat, vəsə yox. Kompaninin adisini yaradırıq. Order ID-ni də saxlayıram, kompaniyemi də saxlayıram. Qalan hamısın. Yəni, bu ikisindən başqa. Hamısın. Silləm. Rahat olsun, ən rahatına baxıram. Duplikat var burada sizə, yoxsa yoxdur? Məncə var. Cəsin ya. Yox, yoxdur, yaşıldır. Yaşıl olmuşsunuz. Yaşıl nə deyirsiniz? Siz bayaq dediniz ya, yaşlı olanda dublikat olmur. Elə, elə bir şey dediniz. O başqa bir şeydir. Bunu düz, baxın, 1-2-3-ün altında xətt var. Mən orada yaşlı bir xətt var. Ama o yoxdur axı burada. Bu, mən seçmişəm deyə elə görünür. Belə seçirəm, ona görə görünür. Onda var məlim. Duplikat var. Mən yaxınlaşmam belə ki, yəni duplikatı siləyim. Duplikat mənim işim mane olur. Çünki mən unikal bir hissə yaratmaq istəyirəm. Remo duplikat edirəm. Sildim. Mən təmizlədim də bunu. Mənə lazım olmayan hissə bütün səni təmizlədim. İndi nə etməliyəm? Məlim, amma yenə eyni məntiq olaraq, yenə düz olmur. Yenə sifarişlər silmiş olmurdu. Yox, bax, siz, biz burada biz nə etməliyik? Bunların hamısına diqqətlə baxsaq, bax, cədvələ baxın. Görürsünüz azda bu şey, slaydı. Bəli. Bax, burada fakta baxın. Store ID, product ID, date ID, customer ID, promote ID. Hamısının ID'si ayrı bir, ayrı-ayrı sütunlardan ibarətdir. Fikir verdiyiz, hamısı bir sütunda deyil axı. Bu, məsələn, data analitik kimi baxsaz, SQL-in prinsipinə baxsaz, SQL-lərə məsələn, soluq yazırlar, yəni, biraz back-end tərəfli bir şeydir bu. Məsələn, mən bir database qururamsa, ambar database. Mən SQL-i bilirəm, əli deyil. Necə? SQL-i bilirəm, desəz başa düşərdim. Yəni, mən ən azından... Yox, buyurun, hamı başa düşər, yəni, narat olmayayım, mən o məndə demirəm. Məsələn, mən bir ambar sxemi qururam. Materialın ölçüsünü də qururam. Materialın ölçüsü, material kodum olur. Onun miqdarı da olur. Kilogramdır, ədəddir, yəni o ifadəsi də olur. Hansı ambarda olduğu da olur. Üç dənə əlimdə parametr var. Daha rahat olsun deyə ən sıfırdan belə izah edəcəm. Ki, çox rahat olsun sizə. Aslan daska kimin görürsə, ağam baxdı. İndi hamı elə görür. Bəli, bəli. Elə də ağam baxdı. Təsəvvür edin ki, bir dənə ambar yaradıram. Normalda mən nəyə görürəm? Mən görürəm ki, burada bir ambar üçün məhsul hissəsi var. Bu məhsul nədən ibarətdir? Bir yazır burada həmişə. Məhsulun kodu olur. Məhsulun kodu olur. Kod olur, məsələn, deyirəm. Məsələn, kod olur 0, 0,
bir tire mesela jo burada yazar için ben son kodundan böyle pis olur. Biraz daha eksildi daha rahat olsun. Yani almış olsun. Yürürsem biraz donur. Bakın normalde biz ne görüyoruz? Mesela məhsul olur. Kəmiyyət bildirən hissə olur. Miqdar olur. Normalde mesela yazırsınızsa görsənmir. Egzer görmüşsün hazırda. Egzer görürüz ama başka bir şey görmüyoruz. Egzer nesi yazıldığını görürsünüz. Hayır. Orderaydı, company name. Ama mesela yazıldığını görsənmir. İndi. Aha. Məhsul, kəmiyyət, miqdar. Ben indi Görürsünüz. geldim. Okey. Geldim. Kəmiyyət, miqdar. Bir de hansa, mesela deyirəm, hansı ambardadır. Siz bura uyğun görürsünüz həmişə. Məsələn, məhsulum olur. 001 cəmiyyət olur. Cəmiyyət olur. Məsələn, ədəd. 5 dənə olur. A anbarındadır, məsələn. Sonra yazı 002. Cəmiyyətində kiloqramdır. Miqdarı məsələn 8 kiloqramdır. Bu da B anbarındadır. Siz bunu görürsünüz, düzdür. Yəni normalda baxsanız ən çox bunu görmüş olursunuz həmişə hər yerdə. Yəni ilkin demək də siz bunu gəlib cəmin görürsünüz. Doğrudur? Bəli. Okey. İndi gəlin bu prosesin necə yığıldığına baxaq. Baxın, məhsul bunun arxa tərəfində belə olur həmişə. Siz görmədiniz, yəni bizim kod tərəfində belə olur. Məhsul hissəsində məhsul kodu var. Okey. Məhsullar ayrı bir cədvəldə olur. 0, 0, 1 almadı məsələn. Sıfır sıfır bir almadı. Sıfır sıfır iki armuttu. Məsələn deyirəm, ama bu yani şərti bir şeydir. Yani siz burası 001 yazanda məhsul mesela ad hissəsinə özü avtomatik alma sözünü gətirir. Armut sözünü gətirdim. Okey. Buraya kim aiddir? Bəs kəmiyyət necə olur? Kəmiyyət də ayrı bir cədvəldə olur. Məsələn, onda bir ayrı aid isə olur. Deyir ki, ədəddirsə 1-dir, kiloqramdırsa 2-dir. Siz məhsula ədəd qoyanda, əslində qalsa arxa tərəfdə bura 1 yazılmış olur. Kiloqram qoyanda arxa tərəfdə bura 2 yazılmış olur. Başa düşdünüz? Struktur eləcə davam edir. Miqdara manual girilmiş idi. A anbarı, B anbarı. A-sa 1-dir, B-sa 2-dir. Bu birden, bu bir eyni şey değil ha. Bu ayrı bir cədvəldir. İmini anbarın adları cədvəli var. Məsələn, imini miqdarların, kəmiyyətlərin bildirən bir cədvəlimiz var. İmin adları bilen hamısı ayrı-ayrıdır. Bunda hamısı yığılır bir dənə cədvələ. Məsələn, A anbarıdırsa 1-dir, B anbarıdırsa 2-dir. Artıq siz gəlin manual olaraq tutalım, manual olaraq. Manolak cihazı tutalım. Buradan seçtiniz alma. Alma mesela. Alma seçen de sistem otomatik olarak atırcı oraya 001 yazmak lazımdı. Mesela bura seçtiniz armut. Sistem otomatik olarak bilir ki bura 002 yazmak lazım. Daha basit desek. Mesela
siz anbar seçirsinizsə, hardasa bir yerdə anbar daxil edirsinizsə. Burada. Məsələn, siz bura bir dənə A seçəndə siz A-nı seçirsiniz. Amma arxa tərəf sistemə yazır ki, bura 1 yazmalısan. Yox, siz B seçdiniz, bura yazırsınız 2 yazmalısan. Bu da necə olur? Yenə dediyim kimi. Üçündə ayrı-ayrı cədvəli var. Ayrı-ayrı bir yerə yığılıblar. Onu biz bir cədvəldə görürük. Bizə çünki bir cədvəldə sorğuladı. Bizə bir cədvəldə cavab lazımdır. Amma hamısı ayrı bir cədvəldə yığılıb. Aydındır bu, yoxsa bir daha izah edeyim? Müəllim, aydındır. Amma aha, söz deyəcək. Bir deyilir. Sorun var. Əlbəttə. Biz deyilir. Orada, biz orada, necə deyim, order ID-də company ID əlavə eləyə bilərdik. Və niyə company ID-də order ID-ni əlavə elədik? Tərs normal deyildi. Onu demək istəyirdim. Söhbət bizə saniyə. Yəni, order ID-də məsəl üçün hər hansısa bir sifarişdə bir və yaxud da digər sifarişdə 2-3. Yəni, az olan company ID-dirsə, onda company ID orderin tərsində olmalıdır, yəni sifarişin tərsində olmalıdır. İzah edə bilmədim fikrimi tam olaraq. Bir dənə 20 dəqiqə ondan müzakirə aparaq görək necə bir şeydir. Olar? Bəli, bəli. Bəli. Ki, daha rahat olsun diye bütün. Sen temizleyek. Ve sıfırdan özümüze bir egzersiz prosesi devam ettirik. Okey, indi bir daha təkrarla zəhmət olmasa. Yəni, demək istədiyim odur ki, biz əvvəlki cədvəlimizdə company ID qeyd eləməli deyilik. Burada company ID verib, orada əvvəlki cədvəlimizdə onları əlavə eləməli okay, deyilik. Okey, o əlavə olunmalı. Amma bunu birbaşa burada necə əlavə edeyim? Nəyə əsasən əlavə edeyim? Burada bilmirəm onu. Bəli, yox, fikir, düzgün tam doğru yaxınlaşırsa, tam doğrudur. Yəni, sizcə bunu bu cədvəldə niyə eləyə bilmərəm? Yəni, proqramı unudun da, yəni, datanın quruluşunu fikirləşməliyik. Niyə eləyə bilmərəm? Problem nədir? Mən niyə bunu burada eləyəm? Power Query var, OK var, Excel var, kompüterim var, niyə eləyə bilmərəm? Yəni, düz, tam doğru sual vermişsiniz ha mənə. Yəni, burada problem yox. Dübbən düzdə demişsiniz, fikiriniz də düzdür. Amma yəni, davamını aparaq da, bu çəkinməyin, əsaslandırın. Niyə burada olmur sizcə? Əslində çəkinmirəm, müəllim. Prosta aklıma işte gəlmir. Okey, tamam. Bu başqa söz. Amma çox doğru bildiriniz. Mən burada order ID-ni istifadə edəməyəcəm əslində qalsa. Mən bunun özünə bir ID verəcəm. Onu dataya gətirəcəm. Mən birləşdirəcəm burada. Onu da merging query edəcəm. İki data arasında əlaqə yaradacam. Data 2-ni vuracam burada. Baxın, o left join, right join, inner join var ya SQL-də. Ya da Egg olaraq və lookup istifadə edir də eyni gətirmə üsuludur. Onu istifadə edəcəm. Hə, bəli. Düz nə demək istəyirəm? Həmin sütunu buraya əlavə edəcəm. Ya da bunu oraya əlavə edəcəm. İkisindən birini dəyişəcəm.
Məsələn, mən burada company name-i vursam, burada da company name-i vursam, baxın, deyir ki, 5000 sətri, 5000 sətrinə uyğun gəlir. Göndərim, OK desəm, bərabər işləyib verəcək ora. Aydındır? Bəli, bəli, aydındır. Çox qəşəng. Əla. Bu başqa yoldan gedə bilər. Yəni mən sadəcə burada indi bu mən bu datadan işləməməli idim əslində. Başqa data population-la işləməli idim. Sadəcə bu daha rahat gəldi deyə mən bunu edirəm ki, qatışdıra-qatışdıra biraz daha dərinə keçirsə bir yerdə həll etməyə çalışaq. Okay. Silən duplikatı tapıb görə nə baş verəcək? Remote duplikat edəm, təmizlədim. İndi mənə lazım bir əlavə sütun lazımdır. Doğrudur. Bəli. Bir sitepten problem verdim saniye. Burada invoke function function var. Bu site'da yeni cədvə yaratmaq üçündür. Təəssüf ki, niyə seyirə verir? Tamam, biz daha rahat yoluna gedək. Bir dənə fil yaradıram burada. Bir. İki. Üç. Dört. Bu təəssüf ki, bunu qəbul edəmir. Bir ID struktur qurmağımız lazımdır. O zaman necə bir şey quraq? Buradan şimdi böyle bir şey istifadə edəcəyik. Company name insert edirəm. Can o zaman belə bir soyadə daha rahat olsun. Ən qısası məncə bu olar. Şöyle bir şey deyim. Bu sorun hiçbir alanı bu təəssüf ki, bu niyə belə eləyir? Biz ən rahat yöntəm kimi eləyə biləcəyimiz onda yeni bir kolon yaratmaqdır. Bu manual daxil edən birlikdə uzun gedir. Dostlar, təəssüf ki, burada bu problem verir. Və mən buna baxmalıyım səbəbinə. Bu dərs, ümumiyyətlə, bugün dərs mənə çox qan eləmədi. Bu biraz mənim problemlərimdir.
6-cı inşallah dərsini davamını keçəcəyik və əlavə bir dənə dərs keçsəm, çünki bu mənə qayın eləmir, öz datalarımdan rahat praktiki göstərəcəm. Burada biraz problemlərim var ekzə cəhətdən. Əlavə nəsə bir sualınız var? Xeyr, müəllim, heç bir sualımız yoxdur. Yox, yox. Amma belə şeylər məndə də olur. Məndə problem yox, məndə parametrlərini dəyişmişəm. Biraz bu mənə çox problem yaradır. İşləməli lazım deyə parametri məcbur dəyişirəm. Bu da proqram cəhətdən gələk təzən sazlayayım onu qurum ki, rahat işləyə bilim. Təməl prinsip eyni şeydir burada. Sadəcə bir də add column eləyib. Aid atmağımız lazım. Mən manual qoymalıyım, əslində qalsa aidini. Yəni, bu search-un yanında bir dənə belə bir şey olur. Vurursunuz, manual olaraq daxil edə bilirsiniz də bu problem həll olunur köçünlə. Bugünlük bu qədər. 6-cı gün yenə qalacaq. Bir dənə də amma əlavə dərs keçəcəyik də bu bizim 6-cı dərsimiz olsa biz 9 dərsə qutaracağıq. Başqa sualınız var? Xeyr, müəllim, mən son bir dənə sualım var, xeyr deyirəm. Buyurun, buyurun. Biz o sütunları düstunla özümüz aidə əlavə edə bilməzdik. Düstur şəklində, evdəyirlər sütunu. Onda da düstur yox, manual. Düstur da eləyə bilərik, manual da eləyə bilərik. O da var. Prost, yəni deyirəm də, burada, məsələn, home sitəsində bir dənə şey olur. Date sitəsi, cədvəl sitəsi olur. O cədvəli klikləyirsiniz, o çox bəsit bir şeydir. Ondan copy-paste edib, orada kəsib, doğrayıb, düstur yaza bilərsiniz. Burada düstur sitəsi də var, onu keçəcəm. Yəni, onu eləyə bilərik əslində, bəli. Məsələn, bu add column daha çox datanın yerini dəyişmək, məsələn, orada da bir yoxdur, biri qabağa keçirdib, ortada yədirdim, qabaqda da ortaya salmaq kimi şeylər istifadə olunur. Belə. Başqa sualınız var? Xeyr, müəllim, çox sağ olun. Sizə sağ olun. Gecən elə bu dərsləri bir recordingə yüklənəcək. Amma yenə deyirəm, 9 dərs keçəcəyik, çünki bu mənə bugünkü dərs həm internet, həm də bəzi problemlər üçün qanun eləmədi. Sağ olun, gecəniz xeyirə.